Bizdən diaqonalı 6 kökdə 3 olan kubun həcmini tapmaq tələb olunur. Biz bilirik ki, kubun oturacağı kvadratdır və onun bütün tilləri bərabərdir. Onda biz bu kvadratın oturacağının diaqonalını çəksək, bu diaqonalımız tərəflər A-ya bərabər olduğundan A kökdə 2-yə bərabərdir. Bu tilimiz isə bu tilə bərabərdir, yəni A-ya bərabərdir. Onda biz Pifaqor teoreminə görə A kvadrat plus A kökdə 2-nin kvadratı bərabərdir 6 kökdə 3-ün kvadratını yaza bilərik. Buradan A kvadrat plus 2A kvadrat bərabərdir 108, 3A kvadrat bərabərdir 108, A kvadrat 36 və A-mızı 6 tapmış olarıq. Bizdən isə kubun həcmini soruşur. Kubun həcmi isə onun tilinin kubuna bərabərdir. Yəni 6-nın kubu. O da bizdə 216-ya bərabərdir.